Naxçıvan şəhər mərkəzindən 2085 kilometr uzaqda, ortası boş, içi dolu, İrana tərəf yaxşı mənzərəsi olan mənzillərimiz satışa çıxıbdır. Bu mənzərəni sözlə ifadə eləmək yerinə düşünürəm ki, baxmağınız kifayətdir. Dünyanın ən məşhur çimərliyi, Palm adaları, Burc Əl Ərəb. Yəni hər gün evinizdən bu mənzərəyə baxmaq həqiqətən də bir üstünlükdür və bu bölgənin ən prestijli binası Adres Kibiyar. Evdə musiqi sevərlər üçün də bir guşə düşünülübdür. Musiqidən söz düşmüşkən, gözəl musiqi sədələri altında evin yataq otaqlarını sizlərə təqdim edək. Dubayda adres Çibiyarda 400 kvadrat metr 6 otaqdan ibarət olan bu mənzilimiz mövcud vəziyyətlə əlaqədar bazar dəyərindən 20% aşağıya hal-hazırda satılır. Əgər sizin də 6 milyon 850 min 350 dollarınız varsa, mənimlə əlaqə saxlaya bilərsiniz.